Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmalı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanın dekabrın 15-inə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən, bu gün Bakıda və ətrafının yarmadasında hava şəraitinin dəyişməsi gözləcəyi, arıbət dolacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir, lakin gecə bəzi yerlərdə çiskin olacağı ehtimalı var. Mülayim cənub-qərb küləyi arıbət güclənəcək. Avanın temperaturu gecə 6-8 dərəcə isti, gündüz 10-13 dərəcəsidir. Bakıda gecə 6-8 dərəcə isti, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 771 mm civə sütunundan 765 mm civə sütununa enəcək. Nisbi tutubət 60-70% olacaq. Tibbi meteoroloji proqnozə əsasən dekabrın 15-də Ağşor yarımadasında kilobar kürəyinin ara bir güclənəcəyi gözlənilir ki, bu da mətəssəsə insanlar üçün narahatlıq yarada bilər. Azərbaycanın rayonlarında hava əsasən yağmurlu olacaq, lakin gecə bəzi yerlərdə yağış yağacağı gözlənilir. Səhər saatlarında duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 3-7 dərəcə isti, gündüz 9-14 dərəcə isti. Dağlarda isə 0-5 dərəcə aşağıda, gündüz 3-8 dərəcə isti olacaq.